Cumhuriyet, yaşasın Cumhuriyet. Her şey Cumhuriyetle bağlıdır. Rəsulzadə və onun yoldaşları həmin günü hansı əzabları yaşayıblar, o parlamentdəki o son iclası hansı əzabla keçiriblər. Biz də bugün həmin o yüzilliyi eyni əzabla, amma eyni şəkildə ümidlə keçiririk. Düzdür, bizim bəzən ümidimiz bitir, amma inadımız var. Necə ki, Rəsulzadə o ümidin bitdiyi yerdə inadla Avropaya üst tutdu, o bayraqdan vaz keçmədi, bir gün o günəş parlayacaq dedi. Bax, bu gün də Azərbaycanda demokrat yolunda savaş aparan insanlar o günəşin parlaması üçün ümidlə mübarizə aparırlar və mən ümid edirəm ki, o inadın sonunda doğrudan da Azərbaycanda o günəş parlayacaq. Həmin vaxt əlbəttə ki, dəyərlər, prinsiplər, demokrasiya prinsipləri tam olaraq həyata keçirilmişdir. Təəssüflər olsun ki, indi biz onu deyə bilmərik nəyə görə? Çünki həm demokrasiya, tam demokrasiya yoxdur, söz azadlığı yoxdur, siyasi məhbusların siyasi hər gün artır. İnanmaq istəyirəm ki, o vaxt olacaq və həmin dəyərlər, prinsiplər və biz yəni cümhuriyyət prinsiplərini daşıyan adamlar cümhuriyyəti qoruya biləcəyik və onu bərpa eləyə biləcəyik. Təbii ki, çox çələki çətinliklərimiz var, amma ümid eləyirəm ki, inşallah getdikcə hər şey düzələcək və biz bu bayramımızı bütün xalqımızla keçirdəcəyik. Yəni bu bayramdır bir. Yəni, bu fəxrədəsi bir bayramdır ki, 100 illiyin, yəni iri bir yəni rəqəmdir. Amma təəssüf ki, yəni imkan vermirlər ki, doğrudan da bu 100 illiyi biz layiqincə nəinki qeyd edək, həmçinin yaşayaq. Onlar parlament respublikası qurdular, cümhuriyyət qurdular. Halbuki onların hansısa birisi özünü şah elan edib, Azərbaycanda tamamilə başqa bir sistem qura bilərdilər. Amma onlar özləri bəy nəslindən olmalarına baxmayaraq, özlərinə heç bir imtiyaz görmədən, istəmədən parlament respublikasını qurdular. Amma bugünkü Azərbaycanda biz bunu görmürük. Bunun tam əksini görürük. Biz görürük ki, özləri bəy nəslindən olmayanlar əksinə özlərinə imtiyaz istəyirlər. Öz ailələrinə, yalnız öz uşaqlarına imtiyaz istəyirlər. Valla mən özümə sıxışdırmıram ki, onlara, insanlara deyim ki, bu kişilərin plakatlarını aşağı salsınlar. Bu mən necə deyə bilərəm? Sizin də bayramdır, bizim də bayramdır, hamımızın bayramıdır. Gəlin, biz eyni müddətini eyni qarşıya başa düşürük. Bayramınız mübarək. Siz dediniz deyən, biz deyəndik. Niyə qoymuşsunuz? Gördüyünüz deyil. Xahiş edirəm. Biz gedək. Müəllim, məncə bax adamlar qışqırırlar. Bunu sən eləyirsən, bunu sən yaradırsan. Mən eləmirəm. Həyatın sizə hörmətən yanaşdı. Qanunu pozursun. Qanunu pozurum. Bax mən əksinə deyirəm. Haqqında qanun var. Sən artıq bayramı çöldün yürüşə. Biz də fəaliyyətdə qoyuruq. Siz özünüz də qoşulun bizə. Mən hesab eləyəm ki, tədbirimiz alındı. Hal-hazırda bizi bulvara buraxmırdılar və dedilər ki, plakatları toplayın. Yəni, tədbiri bitirin burada. Plakatlardakı adamları tanıyırsınız? Evet.
Tanımırsınız. Hansı adamları? Plakatlardakı adamları. Ya tanımıram ki. Senden sabahsız ama. Kimlerdi onlar? Bak deyirsiniz o plakatları yıkıştısınlar. Kimle meşgul oldu? Neye göre yıkıştısınlar? Kimlerdi ki onlar yıkıştırılmağını istiyorsunuz? Dedim dedi işine meşgul. İşimle meşgul ol. Oğlum geçsin lan. Sizlik değil.